Bu il petruşkaların ili olduğuna göre maalesef biz 1-0 arkadayız kızlar. Çok təəssüflər olsun ki, əməliyyatlara, plastiklərə nə qədər pul xəştəsək də o deyil bacılar. Bizə açıl bunu orijinal dal, orijinal lazımdır bacılar. Ona görə də maalesef özünüzə maya bırakmayın, onsa xeyri yoxdur. Xeyri yoxdur. Havada nə varsa qadınlardan kişilər həzz ala bilmir, dırnaq arası bəziləri. Havadandır, havadan. Havada nəsə var. Çox sağ ol, sən ürəkli oğlansan, birazdan Azər Zahidlə oynayacağım, onu ağızını cıra bilərik, zəhmət olmasa. Yo, ibiyo. Ekranımı tıkımını. 100 dəfə bu Azər zıxı da demişəm ki, Ambola Vibol, minə qalavani rabotuşu, çüt-çüt piçita etsə. Bilir, 6 ay ərdə olduğuma görə, 3 ayın atamın, 3 ayın anamın evində olduğuna görə başımda biraz mənim fiziyoloji çatışmamazlıqlar var. Hidrogenimin hidrogenlərində biraz qıtlıq var məndə. Bilir. O da, yəni, boşanmış bir insan olaraq məni başa düşməlidi ki, eyni situasiyanı keçmiş yox Azərlə, başa düşürsən. Ona görə də mənə başa düşmür. Vaxtında verişlərə, vaxtında yarışmaya gəlmir və mənim hidrogen yamın didrogeniyasından karbonal sistem genişlər, tozlanma gedir. Tozlanma gedir, əsəbləşirəm. Ekran tıklayaq. Nə pişirmisən? Pişirmişəm qaz əti. Az nə pişirəcəm Allah verəndən. Çox sağ ol, çox sağ ol. Ay, çox sağ ol, cibin dolu olsun. Çox sağ ola, takib atın. Çox sağ ol, biləndə o təzə hədiyə var. Ondan ata bilərsən mənə. Elə sevirəm o hədiyəni. Varındısa, borca atardım mənə, nə olar. Bir sənin nədir, qız qalası var. Çox oldu. Yox, o qüllə var, qüllə. Qüllə. Azərbaycanımın namuslu qiriyyətli oğlanlar da var. Görsən, qadınlara da hədiyə atırlar. Sağ olsunlar. Ümidimizi üzməyək, qızlar. Bizə də tələbat var. Bizə də tələbat var. Ay Allah, şükür, ay Allah, sən bu günübə şükür. Belə şeylər görəndiniz. Ümidimizi üzməyin, qızlar. Biz hələ də ayaqda durmaq. Bizə də tələbat var. Urra, yes, ay Allah, bizə də tələbat var. Ay Allah, yes, mən elə bilirdim peduqlar çıxandan qadınların işi. Bizə də tələbat var. Urra, bizə də tələbat var. Yes, yes, yes. Sevinirəm, sevinirəm, sevinirəm. Sevinirəm, bizə də tələbat var, qızlar. Dur nəyəqə, dur nəyəqə, sevinirəm. Bayaq mənə bir dənə kişi zəyib vurub. Adını çəkməyəcəm. Dostu, xayiş minnət, xayiş minnət, xayiş minnət mənə. Zəki, necəsən? Sən də qızları tapandan dostluğu yaddan çıxartmışsan, eybi yox. Nəysə, bacı qurban. Nə başınızı ağırdım? Zəng gəlib ki mənə. Mənim dostum bir nəfərin yanına gedib, qız bilib, kişi çıxıb. Sən də mənə bağışdı oteldə. Bəs bunu ağzına gələni deyib. Nə olar, el-eləyək o şəkili sildirək. Elə bil, mən Santa Barbarayam, Nikoles Nikolin abatsıyam, Jennifer Lopez'in xalası qızıyam. Mən elə bil ki, buradan əlim göylərə çatır. Mən fil qülləsini, sölü qülləsində, mən bütün problemləri həll edirəm də TikTok-da. Nəsə, dedim ki, ay qardaş, sən o dostun bilmirdi ki, kim kimdir, brat. Deyirdi ki, yox, bilmədi. Nəsə, bilib bu, bunu çıxıb, çırpıb bunu döyüb.